Hər vaxtınız xeyir olsun. Bugün 6 aprel 11-ci sinif buraxılış imtahanı ingilis dili suallarını, qrammatika suallarını izah edirəm. 7-ci sualla başlayırıq. He gave me, biz bilirik ki, hers, yours, bunlardan sonra isim gəlməz. He əvvəldə mübtəda he olduğu üçün his ilə davam edirik. He gave me his phone number and I gave him mine. Və görürük ki, 3 nöqtədən sonra isim yoxdur. Deməli, isimsiz yəlik-al götürməliyik. A variantı doğrudur. 8-ci suala baxırıq. Choose the correct option. The climate təklədirsə, biz burada yalnız is, Y variantını götürə bilərik. 9-cu suala baxırıq. 3 nöqtədən sonra questions görürük. Cəm isimdir. Cəm isimdirsə artıq many və few götürürük. 1-4 C variantı düzgündür. 10-cu sualda my family barbecue yesterday. Yesterday keçmişlə əlaqədardır. Past simple götürməliyik. Ona görə A variantı doğrudur. 11-ci suala baxırıq. Passive voice istəyir bizdən. They picked up bananas in the forest. Onlar meşədə banan topladılar. Deməli, tamamlığımız mübtədaya çevrilməlidir. Bananas ilə başlamalıyıq. Zamanımız keçmişdir. Was were istifadə edə bilərik. Was were istifadə ediriksə B, C, D variantları çıxır. Və bananas were been yox, was were-in yanında been işlətmək olmaz. Bananas were picked up in the forest. Y variantı düzgündür. 12-ci sualımızda choose the correct pair of synonyms. Deməli, sinonimlər cütünü seçməliyik. Elə A variantı düzgündür. Anxious, worried. İkisi də narahat deməkdir. Early, erkən, late, gec, dangerous, təhlükəli, harmless, zərərsiz. Simple, sadə, hard, çətin. Rude, kobud, polite isə nəzakətli deməkdir. 13-cü suala baxırıq. Düzgün modal verb istəyir bizdən. I want to know the truth. Mən həqiqəti bilmək istəyirəm. Deməli, həqiqəti bilmək istəyirəmsə, sən gərək mənə yalan danışmayasan. Haven't versiyası ümumiyyətlə bir yanlışdır. Able'ın da yanında to'su yoxdur. Elə cavabımız 3 və 4 A variantı olur. 14-cü sualda düzgün exclamatory sentence nida cümləsi istəyir bizdən. Deməli, B və C variantlarında görürük ki, xəbər əvvələ keçib, ara əvvələ keçə bilməz. Digər variantlara baxırıq. Y variantında students cəmdədir, an article ilə verilib. D variantında isə whatdan sonra sifət, isim, mübtəda, xəbər ardıcıllığı gözlənilməyib. Ona görə D variantı yanlışdır. Düzgün cavabımız A variantıdır. 15-ci suala baxırıq. 3 nöqtədən sonra birbaşa xəbər gəlibsə, who, what, ilk öncə bu variantları axtarırıq. Bunlar özləri mübtəda ola bilir və who variantını görürük. C variantında who phoned you last night, sənə kim dünən zəng etdi. Who özü mübtəda vəzifəsində çıxış edə bilir. 16-cı sualda make-up sentence-dir. It was snowing when the guest arrived. Həm bu cür demək olar, həm də when the guest arrived, it was snowing iki cür də demək olar, amma biz görürük ki, 2 ilə başlayan variantda artıq düzgün gəlmir ardıcıllıq. Ona görə B variantı isə it was snowing when the guest arrived. B variantı düzgündür. 17-ci suala baxırıq. Those flowers look. Zəm bağlayıcısı varsa bizə müqayisə dərəcəsi lazımdır. Müqayisə dərəcəsi isə good, better, the best. Müqayisə dərəcəsi D variantında doğrudur. 18-ci sualda choose the correct option. Düzgün variantı istəyir bizdən. Düzgün sözünü lazımdır. Far from-la işlənir. The museum is far from our office. Muzey bizim ofisimizdən uzaqda yerləşir. If you go there, on foot deyirik. Ayaqla piyada 10 foot deyirik. Deməli, düzgün cavabımız B variantıdır. 19-cu suala baxırıq. We usually go by train. By ilə nəqliyyat vasitəsinin arasında, əgər həmin nəqliyyat vasitəsi ilə getməkdən söhbət gedirsə, article işlənə bilməz. Digər variantlara çıxırıq. Ümumiyyətlə, elə Y variantı qalır burada. Take the bus. Avtobusa minmək isə take the bus, taking the bus şəklində işlənəcək. Y variantı doğrudur. 20-ci suala baxırıq. My sister wanted me. Deməli, bu wanted bizim 3-cü qrup fe'ilimizdir. 3-cü qrup fe'il özündən sonra gələn fe'ili to-lu istəyir. C variantı doğrudur. 21-ci sualda düzgün bağlayıcı istəyir bizdən. You should stay at home. Sən evdə qalmalısan. You are ill. Sən xəstəsən. Sən evdə qalmalısan çünki sən xəstəsən. D variantı because düzgündür.
Və sonuncu qrammatika sualımız söz pair of nouns in the singular, təkdə olan isimlər lazımdır bizə. Days cəmdədir, months cəmdədir, feet cəmdədir və years cəmdədir. Düzgün cavabımız weather and face. C variantı doğrudur.